Əvvəllər Mərdəkanda fizikadan dərs keçirirdim. Sinifə gələrək soruşdum ki, uşaqlar, fizika ilə bağlı zarafat deyimmi? Bəli olar, əlbəttə dedilər. Işığın kütləsi var? Xeyr, yoxdur, tərəssi var. Bir dəqiqə, bir dəqiqə, hamı sakitləşsin. Bu zarafatın ən pis cəhəti əslində onun şiddəyinə görə məni güləbalanmaq istəyirsiniz deyil. Əksinə, onu deməklə fikrinizi qarışdırmaqımdır. Tələbələrim kitabdən işığın impulsunu olmasaq da məlumat əldə etmişdilər. Onlar haqlı idilər. İşığın həqiqətən də impuls var. Mən isə birdən birə sinifə girərək tələbələрыма işığın kütləsinin olmadığını desəm, tələbələrəm məndən soruşacaq ki, "Bəs müəllim, impuls p = mv düsturu ilə tapılmır mı?" Başqacür desək, əgər impuls kütlə vurulsa sürətə bərabərdirsə, və işin kütləsi yoxdursa necə ola bilər ki, onun impulsu var? Aha. Mən tələbələрыма p=mv düsturunun işıq sürətinə yaxın hərəkət edən cisimlər üçün heç də doğru olmadığını izah etməli oldum. Bu sürətlə hərəkət edən cisimlər üçün xüsusi nisbiq nəzəriyəsindən istifadə etməliyik. Bu videoda xüsusi nisbiq nəzəriyyəsindən danışaraq vaxt itirmək istəmirəm. Buna görə də hələlik dediklərimlə yetimən olacaqsınız. Xüsusən spinlik nəzəriyyəsindəki qaydalar zaman ləngiməsinin mümkünlüyünə şərait yaradır. Bu da öz növbəsində kütləsi olmayan cismin impulsə malik olmasına imkan verir. Odur ki, biz fotonun impulsunu tapmaq üçün p = mv ifadəsindən istifadə edə bilmərik. Amma fotonun impulsunun düsturu olduqca sadədir və o h/lambda şəklində ifadə olunur. h Planck sabitidir. 6.626 * 10^-34 C ol vur saniyəyə bərabərdir. Lambda işığın metr ilə ölçülən dalğa uzunluğudur. Diqqətli olun. Nanometrdən istifadə edə biləsiniz. Çünki sonda vahidi metr ilə ifadə etməli olacaqsınız. Bir fotonun impulsu hədsiz kiçikdir. Ona görə də üstümüzə işıq düşəndə itələndiğimizi hiss etmirik. Əmə nazarı olaraq yetərə qədər böyük günəş yelkəniniz olsaydı, yelkən üzərinə verilən işıq impulsun verdiyi itələmə sayəsində yelkəni irəli aparabilərdi. Uzun sözün qısası, fotonun impulsunu tapmaq üçün p = mv düsturundan heç vaxt istifadə etməməlisiniz. Fotonun impulsunu tapmaq üçün yalnız p = h/λ düsturu keçərlidir.